Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və yorum bölümünə Xankəndi Azərbaycandır yazmağınızı unutmayın. Ukrayna Prezidenti Volodymyr Zelenski əhaliyə video müraciət edib. O bildirib ki, terrorçularla mübarizə aparırıq. Rusiya İran istehsalı olan şahid raketləri ilə Ukraynanı vurur. Onların iki hədəfi var. Birincisi, bütün ölkə üzrə Kiyev vilayəti, Lviv və Dnepr-Frankivsk bölgələri, Zaporojye Sumu bölgəsi, Xarkov vilayəti, Jitomir rayonunda enerji obyektlərini vurmaqdır. Artıq çox bölgədə enerji kəsilib. Onlar çaxnaşma və xaos yaratmaq istəyirlər. Onlar bizim enerji sistemlərimizi məhv etmək istəyirlər. Onlar ümidsizdirlər. İkinci hədəf isə insanlardır. Mümkün qədər çox zərər vurmaq üçün belə bir vaxt və bu cür hədəflər bilərəkdən seçilib. Bugün sığınacaqlarda qalın. Təhlükəsizlik qaydalarına əməl edin. Həmişə xatırlayın, Ukrayna bu düşmənin gəlişindən əvvəl mövcud idi. Ondan sonra da mövcud olacaq. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.